Skalatadı gelenden, axuda qaç yer bağırsağa damın qabağından rədd olur. Geyin qayısın yanı. Aferin, mən fəqət sizə quzu ciyəyə doğrayacağım. Aferin, mən böyüm verim ya balasın. Böyüs verim, böyüs. Böyüm verirəm daha, mən də sənə kişi. Peymancan, qanat mahicə. Rulet fərənsəvi. Yarı. Cigəri necində? Parça, tupor. Rulete kubidə. Cigər piç. Rulete quşt. Rulete torç. Rulete morx. Meşin. Cücə. Nasaturi. Ləət. Çincə. Bidə. Öhtiyər. Tiürə. Böhbörə. Dəvənin kuhanı. Edombə. Bu da çincə cəngəlidir ki, bizdən soyu heç şey də tapanmasa. Yetişdən işin o mərhələsinə ki, mən çox sevirəm. Ay Yusuf, əlin qolun var olsun. İradət var. Ay Yusufun bağırsaqlığa çox mərifdir. İskalat ağzıyım, bağırsaqlığa ki, Ay Yusuf olur, çox mərifdir. Ay Yusuf, neçə ildir bu işləsiniz? 20 il xurdaydı bu işləyən. Ay Yusufçinin iskalat ağzında bəsatları var idi, 20 il zat bəsatları olubdur. Təqribən bir il zatdır ki, bir dənə qəşəh dükan tutublar. Harada? Bura haradır? Kürə başında. Düz kürə başı ilə Qətran çərrağında. Tənha çərrağdır ki, iki də abancı sipəh vardır. Ulan da bir bəxşi Ay Yusuf gildi. Yusufa yadiyyə kebabı iskalatı, bir dənə təkmil menusu vardı ki, elə zatlar gördük ki, heç yerdə görməmişdik. Sağ olsunlar, dərzim, bunların bağırsaqları və ciyərləri çox mərifdir. Niyə? Çünki o cür ki, mən bildim, ciyəri ki, burada istifadə edirlər, quzu ciyərdir. Hamısı quzu ciyərdir, bağırsaqları da mərinət edir Yusuf özü. Yusufa, neçədən neçə yolusuz? Səhər çağ 8-dən 11 yanına cəlir. Qarın qursaqdır, damardır, mağzıdır, zəbandır. Bir də ətdir. Saat 1-dən də başlayıq ciyər bağırsağımızı, saat ta gecə 12 yarım biyəcək. Yusuf gili məxsus duğları var, nehrə duğu. Dərzi bu müxəlləfatı da görürsünüz, eləyə bilərsiniz, qəzanın kənarında sifariş verək. Bu məxsus masxiyarlarıdır. Bu soğanları deyib. Biber turşusudur, düz deyil. Bu bilsin əmə nə dağısın? Bu da kələm turşusudur, o da ki zeytun. Məxsusdur, da bu özüncüdür. Bu da ki zeytunları deyil. Bu da soğan turşusudur. Bu soğan turşusudur. Qaz üstü zaha yoxdur, iskalatda. Hamısı kömür ilə, közünə pişilir bu kebablar. Sizin item gördüm ki, mən heç görməmişdim çoxlu yerdə. Bir dəvə qoğanları var burada. Bir qarçı tuporları var. Toyuq. Ha, toyuq rolet də var. Bu çincə zəngəli. Bu çincə zəngəli deyə, bu da rolet türküdür. O da rolet türküdür. Ha, laminaların axırı slaytda görə bilərsiniz. Dərzim, aş atırda burdadır ki, həmişə biləcə isti çörək yapsın. Bura bir baş vurun. Bu çincə zəngəlilərdir. Bunu görək mən bir vuramdır, o bədənə. Bu da rolete türkü idi, düz deyim. Bəş daha getir. Oh, bu da çox yaxşıdır, o meşindir. Gəldi zətmən test edeyim.